Sosial şəbəkələrdə Ramin Yerasimi qeydiyyatdan keçən şəxsin canlı yayımlar açaraq narkotik vasitələrin təbliğini həyata keçirməsi və ictimaiyyətə yönəlik təhqiramiz ifadələr işlətməsi barədə vətəndaşlardan daxil olmuş çoxsaylı şikayətlər əsasında Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən müvafiq tədbirlər görülür. Daxili İşlər Nazirliyindən verilən məlumata görə paytaxtın Nizami rayon sakini olan Ramin İsmayılov narkotik vasitələrin qanunsuz dövriyyəsində işbəri bilindiyi üçün saxlanılıb. Şəxs axtarış zamanı onun üzərindən 5.140 gram eroin aşkar edilərək götürülüb. Həmin şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Zəruri istintaq tədbirləri davam etdirilir. Şəxsin barəsində istintaq müddətində həbs qədi imkan tədbirinin seçilməsi üçün məhkəmə orqanları qarşısında vəsatət qaldırılıb.